plastik elektroçaydanlardan imtina etmək lazımdır. Elmi araşdırmalar elektrik çaydanların hazırlandığı plastiklərin qızdırılan zaman suya müxtəlif elementlər qatdığını sübut edib. Bu maddələr uşaqlar, eləcə də böyüklər üçün çox ziyanlıdır. Plastik çaydanların istehsalı zamanı dioksin, kadmi, bisfenol kimi maddələrdən istifadə olunur. Onların ən təhlükəlisi isə melamindir. Bu maddə gücünü və istiliyə davamlığı artırmaq üçün təkrar emal edilmiş plastika əlavə edilir. Qızdırıldıqda suya kanserogenləri buraxır. Bu təhlükəli maddələrin çox az miqdarını qəbul etmək kifayətdir ki, tənəffüs, beyin, sinir və həzm sistemi zədələnsin. Ona görə də elektrik çaydanlarında qaynadılan su insan üçün zərərlidir və bu çaydanlardan uzaq durmaq lazımdır. Bəs sağlamlığımız üçün necə çaydan seçməliyik? Elektrik çaydan üçün ən ideal material paslanmayan polad, keramika və ya şüşə olmalıdır. Bu çaydanlar ekoloji cəhətdən təmiz hesab olunur. Xatırladaq ki, mütəxəssislər plastik elektroçaydanlardan istifadə etdiyiniz halda eyni suyu bir neçə dəfə qaynatmamağı da xüsusilə məsləhət görür. Çünki yenidən qaynadarkən suyun tərkibində zərərli maddələrin konsentrasiyası artır.